Qax rayonuna. Məqsədimiz isə bir ailə təsərrüfatında can dildən işləməkdir. Amma Qaxa getməyə əvəzinə səhvən Şamaxının Quşçu kəndinə gedib çıxmışıq. Sürücümüz Şahin dayı ilə də elə bunun üstündə sözümüz düz gəlmədi. Biraz mən deyindim, biraz da o. Ay Şahin dayı, valla bu yollar mənə tanış gəlmir, siz səhv gəlirsiniz deyəsən. Ay Nərgiz, mən 18 ildir işləyirəm bu televiziyada, bu yerləri adım adım bilirəm. 18 ildir işləyirsən, mən Qaxa getməliyəm, bu Allah bir hansı rayon, hansı düz get soruş, düz get soruş ki, düz gəlmişsin, yoxsa sağ ol məsləhətin üçün düz get soruş. Düşün də, mən nə bilim indi orada kim var? Gətirmişsən, məni tanımaz. Yox, mən bilmədiyim iş oyunu sürmürəm. Sən soruş, gör düz gəlmişsən, bu qapıdan soruş. Gör düz gəlmişsən, yoxsa səhv gəlmişsən. Nəysə. Görün kimsə yox. Kimsə var burada? Kim var? Ay evyəsi. Hoy. Salam. Salam, salam. Mən deyəsən yolu azmışam. Qaxa gedirdim. Üzürlü sən girdim də day sizin həyətə də. Xoşdur. Qaxa gedirəm. Mən bilmirəm hara gəlib çıxmışıq. Hava da yağışlıdır, yollar da narahat. Səhv gəlmisiniz. Səhv gəlmişəm. Bəli. Bura Şamaxı rayonu Quşçu kəndidir. Görək. Mən Şahin dayıyə deyirdim, qulaq asmadı mənə. Adınız nədir? Gəlin tanış olaq. Adım Əlfağadır. Əlfağa. Bəli. Mənim də adım Nərgiz. Xoş. Varlı bağ layihəsindən gəlmişəm. Belə baxıram ki, qəşəng həyətiniz var Əlfağa. Malınız, heyvanınız. Nəyə məşğul idiniz mən görəm? Təsərrüfatla məşğuluq, heyvan. Təsərrüfatla. Deyirəm gəlmişəm, bəlkə bir kömək eləyərəm bəlkə sizə. Sən nə kömək eləyəcəksin mən? Özüm biraz çətin işdir bu təsərrüfat. Bilmirsiniz, mən təsərrüfatda nə işlər görmüşəm, indiyənə qədər. İki inək var. Bəli. Yaxşı hindişkalar var, baxıram. Hə, Əlfağa. Məşğul olursunuz kənd təsərrüfatı ilə. Bəli. Gəlin bir gedək, deyəsən o inəyə bağlamışsınız. Bəli, bağlıdır. Nə inəmək istəyirsiniz? Ona... Mən gəlmişəm də, işim bir olur, bundan da mən yapıram. Hə. Ona ot verəcəyik. Ot verəcəyik. Verək də otardadır, tərs-tərs baxır, deyəsən dəli nəkdir. Ha, bu biraz, hə. Hə, görün, bağlamışsınız 10 dəqiq. Bağlıdır bəli. Hə. Gətin görək, daha bura çox palçıqdır. Bundan sonra da hələ yol getməliyim, ona görə girmədim palçığa. Hə, bu bunu... inə samanıdır. Bəli, gəlin, bunu atırsın. Siz, güyə mən iş gördüm də. Eyb yox, ən azı Şamaxının Quşçular kəndini tanımış oldum buraya gəlməklə. Xoş gəlmişsiniz. Salam. Bu xanım tanımadım. Kim? Salam, Nərgiz. Ədlağadır. Ədlağa, Əlfağa, Ədlağa, nə maraqlatlarınız var? Qardaşısınız? Qardaşıyam, hə. Hə, gəlmişi, valla Qaxa gedirdi, Ədlağa qardaşı. Qaxa, Qax, səhv gəlmişdi, Qax çox. Bura Şamaxının Quşçu kəndidir. İndi mən yəqin ki, bir xeyli də yox. Biz gedib Şamaxdan keçib gedməlisiniz Qaxa. Ha, bildim. Bayaqdan elə Əlfağa da mənə deyir ki... Hə, biraz o utancaqdı, danışmağa da biləcəkdi, hə. Özü gözəl səsi var belə. Doğrudan? Valla. Şamaxlı olan səsi olmuyor, indi gör o nə oxuyar. Düz deyirsiniz. İndi bir dənə oxudu onu gör nə qaracaq. İfa eləsin deyirsiniz bizim üçün. Hə, nə olar, nə deyirik ki? Şamaxı da tanınır da Əlfağa. Tanınır. Qonaq gəlib, get bir dənə çay dəmlətdir, gətir. Hə, bax bu lap yerinə düşdü. Hə, problem deyil. Yol üstü bu yerinə düşdü. Bəlkə deyirəm elə o çay süfrəsində orada bir ağız bizim üçün oxusun Əlfağa. Boş. Olar. Hə, yaxşı, onda keçək. Xanımlar evdədir də. Evdə olar yəqin ki. Hə, bizə qəşəng çay versin. Gəlin bir çay üçün. Qəşəng bir çay süfrəsinin arxasındayıq. Bəh-bəh, görüntüyə bax. Quşçu kəndi. Bəli. Şamaxının. Hə. Belə bir gözəl ailəyə təsadüf etdik bu günləri. Allah sizi avandırasın. Çox xoş gəlmişsiniz. Çox sağ olun. Uşaqlarla da gəlin bir tanış olaq. Sizin oğlunuzdur. Ha, bu bizim oğlumuzdur. Bu bizim sizin oğlunuzdur. Bu da sizin. Adlar nədir? Onun adı Böyükağadır. Aha. Əlfağa, Böyükağa. Aha. Ədlağa, Əzimağa. Aa, nə maraqlı. Oğlumun da belə şeydədir, Gürcüstanlı. Onun adı nədir? Həsən ağa. Hə, onu ayırım, onu da ayırmamısınız. Yox, hamısı ağalar. Hamısı. Ağalar yığılıb bir yerə. Ağalar bizdə. Kəndin ağalarısınız. Hə, Allah kömək olsun. Başa düşdüm. Bayaq dediniz oradakı, bu inəyin yanında dediniz ki bizə, Əlfağanın çox qəşəng səsi var. Çox qəşəng səsi var. Maraqlı səsi var. Doğrudan. Valla. Deyirəm, bəlkə bir oxusun bizim üçün, gəlmişiksə. Ay, Allah köməkiniz olsun. Hə? Oxuyaram. Böyük məmniyyətə eşidərik biz də sizi. Çox sağ olun. Yalapayız gəldin,
qonana hər kimi soldu məhəbbətim, yarı pağlar kimi yana payız gəldi. Qonana hər kimi soldu məhəbbətim, yarı pağlar kimi küləkli yəbələ əsir sən küləyə. Niyə ümidimi kəsir sən küləyə? Sevgilim görüşə çalmış məni, mən niyə umudum bu olub keçənləri? O deyir astacan, o deyir astacan, sevmirəm səni, sevmirəm səni. Küləkli yəbələ əsir sən küləyə, niyə ümidimi kəsir sən küləyə? Əhsən, əhsən, çox bəyəndim səsini, çox. Doğrudan deyirlər, İsləs Allah vergisidir. Təhsili var? Yox, təhsili yoxdur. Orta məktəbi bitirir. Orta məktəbdə yox. Bəlkə də o tancaqlığına görə məşhurlaşa bilmirik. Hə, ola bilər, amma Şamaxının quşçu kəndində tanınır Əlfağa. Çox sağ ol, Allah. Hə, valla bilmirəm, burada mən belə başa düşürəm ki, quşçu kəndində daha çox təsərrüfat, heyvandarlıqla məşğul olur. Bəli, heyvandarlıq, hə. Heyvandarlıq, malqara. Bir də əkin sahələri. Əkin sahəsi. Arpa, buğda. Havası gözəl. Təbii qida. Hə? Kətdə başqa nə lazımdır ki adama? Hər şey təbii, hə. Şəhərə getmək istəyirsiniz? Yox. İstəmirsiniz. Bundan sonra şəhərdə nə lazımdır? Siz də getmək istəmirsiniz. Mən də Qaxa getməliyəm indi. Qaxa inşallah. Başa salaram. Gedər su Qaxa. Buradan Şamaxı, Şamaxıdan sonra Qax. Elə bir yola səhv düşmüsünüz. Orada da bir aləm işim var. Deyirəm icazə verirsinizsə mən düşüm yola. Allah şüzəvan diləsin. Çox xoş oldu. Çox sağ ol. Sizinlə söhbət etmək, sizin də səsinizi eşitmək. Mən yavaş-yavaş gedim maşınıza doğru. İnşallah, gedək. Çayım da qaldı. Qoy bir qurtum çayımdan için. Bəh-bəh, əla çay dəmləmişim. Nuşuz hanım. Olmalıydıq. Ha, buradan. Ha, bildim. Məndən yaxşı bilirsən. İndi birinci dəfədir də. Birinci dəfə üçün olar. Çox gözəl. Birinci dəfədə çox gözəl.
Ay bu bunu bunu. İşe gedirik, işe elə be ya, ot bik be ya. Elə də sevinir, elə sevinir, elə sevinir. Sevinəcəm də, köməyim var. Ha, siz onu başlayın, amma mən sizə kömək eləyərəm ki, onu aparıb yığaq atın arabasına. Səsdən qorxdu, səsdən. Hə? Yaxşı, bir qoy dayansın orada. Bəs mi? Kənan, sən onu saxla. Bunları da yığacaqsan. Nəyi? Onu. Orada? Bəs mi? Hə, yaxşı. Burada ilan zad olmaz. Olar. Hə? Sakitləşdiniz, çox sağ olun. Deyirəm, ilan olmaz, deyir olar. Deyəm də, onu yığan düşməsin, o qurudur, bunu yığıq, onu sonra yığarsın. Hə, yaxşı. Bu göy, yaxşı, yaxşı. Yığıram. Yaxşı. Sən də ki, ayağa dolaşma. Keç o tərəfə. Nərgiz, tez işləmək lazım, tez. Bilirəm, quru otları yığmışam da. Hava qızır, istirahət vaxtımdır mənim. Sizin istirahət vaxtınızdır. Ay, onda mən də istirahət eləyəcəm. Sən də eləyəcəksin istirahət. Çay düşür sizə çay. Hava da yaman. Özünüz görürsünüz. Hava çox istidir. Hava istidir. Gec gəldik də işə. Tez gəlməliyik. Eybi yox. Az qalıb. Az qalıb. Bu az sizin qalıb. Danaların yemidir. Ha, danalar da orada gözləyirlər, ot gözləyirlər. Neçə dananız var? Var, ikisini sürmüşəm, ikisi həyətdədir. Böyükləri sürmüşəm, balacaları yox. Hə, bildim. Danaları ac qoymaq olmaz. Yarısını indi verəlim, daha yarısında o bir danaları. Hə, yaxşı. Çöldən gələn. Görsünüz nə səliqəli, hamısını bir yerə yığmışam. Sağ olun, Nərgiz. İşimiz bitdi. İşimiz bitdi. Buradakı işimiz bitdi. İndi rahat gedib istirahətimizi eləyə bilərəm. Yox, istirahət yox, fındıq yığacaq gəyib belə. Fındıq yığacaq. Çay içəndən sonra. Ay, mama, ay, danaları yedik, səfərək gedirik. Danalar gözləyir, getdik. Gedək. Qax rayonu nə qədər gözəldirsə, insanlara da bir o qədər mehriban və işgüzardılar. Qonağı olduğum hacı kişi də çox səmimi insandı. Biraz da tələbkardı. İş bitməyincə çay olmayacaq deyib, bir araba ot yığdırdı mənə. Nəhayət gəlib çatdıq. İşimiz tamamlamaq üzrədir. Birinci işimiz tamamlandı. Görək sonra başımıza nə gəlir. Hələ çoxdur iş, iş çoxdur. Atı saxlamaq qaydası necədir? Ot istəyir, yaxşıdır. Ot istəyir. At ot istəyir. O kinoda deyir, ay keçi, Eysan deyil. Bu səninki deyil, bu danalarındır. Onunkini də ora tökərək. Orada onun yeri. Ora? Hə, atın payı. Bəs eləyir? Biraz da tökək. Biraz da. Hə. Bir daha çöpəsdir. Hə. İndi aç. Buradadırlar. Yesinlər. Biz də nə edək, hacı? Su vermək lazımdır onlara. Su verək. Daha gətirəyəm. Gətirəyəm. Heç olmasa suyu siz. Bitti işimiz. Hə, Nərgiz, bitti bugünkü işimiz. Birinci misiyam başladı. İndi istirahət eləmə olar. Çaydan, sudan içmə olar. Laf sizdə yordum. Baxmadan, mənə da əməli kömək elədiniz. Eybi yox, gəlin. Tək iş olsun. Havanın da temperaturu az qala 40 dərəcə çatıb. Zəhmətimizin halallığını verin. Bu 40 dərəcədə istidə də çay. Çox əziyyət çəkdi, zəhmətin halallığını verin. Halal olsun. Sağ olun. Xoş gəlibsiniz. Deyirəm, hava da istidir. Bu yüksək temperatur olanda bu çay içmək ənənəsi də bizdə var da. Ha, mən laf çox çay içirəm. İstidən öyrüyor, amma çay istəyir.
kənd həyatını... Gəlin, gəlin, çox vəhlət. Otur, otur, istirahat eləyin. Bir kənd həyatını necə xəyal etmək olar? Mal heyvan, toyuq cücə, samovar çayı, ay, sağ ol. Təndir, hamısı var da burada. Bir hindi müvəqqəti, suya görə müvəqqət çətinliqdir. Artısıya yaraq su. Su qabdır. Yaxşı idi, su müvəqqətidir, o düzələcək. Amma burada siz odundan istifadə edirsiniz. Odundan, odundan, qaz yoxdur. Odundan. Əmbərçay kəndində inşallah tezliklə sizə də qaz çatacaq. Çünki qalxın bir çox bölgələrində. Çatacaq. Sizdə var, bunlarda yoxdur. Siz hacının qaynanasısınız. Qaynana qoysun. Eşim qaynana çox istəmir, mən işəyəm. Görsün. Yoldaşınız da işləmək istəmədi bugün. Mənlə işləmək istəmədi. Utanıq, utanıq, utanıq. Eybi yox. Deyək, Pakizə nənə, hə? Pakizə nənə ilə bugün işləyəcəyik. Tez-tez gəlirsiniz bura yəqin ki, qızınızın evi. Arada bir gəlirsiniz. Çox da gələ bilməyik. Hə, öz evinizdə də iş çoxdur da. Pakizə nənə, çox, üzünə dönmək olmasın. Necə kürəkəmdir? Yaxşı. Yaxşıdır. Təriflədi sizi. Həla. İş bizə qaldı. Nə işi? Qalsın. Fındıq yığımı işi. Elə bir vaxta gəlmişik ki, qaxda fındıq yığımıdır. Böyük sahələr var burada. Amma bu hacının bir həyətinin bir hissəsidir. Burada da fındıq ağaçları var. Düzdür, cavan ağaçlardır hələ. Amma fındığı var. İndi nə edirik? Biz, verin mənə vedrəni, siz əziyyət çəkməyin. Birlikdə düzdür yığacaq. Biz bu ağacı sirkələyəcəyik, yoxsa elə yerdən yığaq. Siz sirkələyin, mən yığım yerdən. Yoxsa necə eləyək? Hansı üsulla eləyirsiniz ümumiyyətlə bunu? Sirkələyə də yığaq, elə yerdən də yığaq. Hə, yaxşı, onda başlayaq da. Başlayaq fındıq yığımına. Qaxın fındığı da, necə deyərlər, məşhurdur da. Burada da nə qədər fındıq qəbulu məntəqələri var. İndi yəqin ki, ora göndərəcəklər. Gəldi Rəvan. Hə. Gəl, çıx da, bayaqdan sən gözdür yaxı. Necəsən? Yaxşıyam. Rəvan deməli, hacının balaca oğludur. Evin balacası sənsən, Rəvan. Hə. Onda dinən ki, da bütün işləri sənə tapşırırlar ki. Elə olur. Ay Rəvan, bayaqdan fikir verirəm. Ay Rəvan, get çörək al. Ay Rəvan, get duz al. Bütün işləyəm ha deyilə. Bütün işləyəm ha deyilə. Görürsünüz. Kənan özü bəkər-bəkər gəzir elə. Neçədə oxuyursan? Mən 7-yə keçdim. 7-yə maşallah. Yaxşı oxuyursan? Hə. Oğulsan. Hansı fənni yaxşı oxuyursan? Mən. Riyaziyyat, Azərbaycan dili. Əsas fənləri də yaxşı oxuyursan. Aferin. İngilis dilini yaxşı oxuyam. Aferin. İngilis dilində nə deyə bilərsən bizə? Məsələn, my name is Rəvan. Yaxşı deyin, xoş gəlmişsiniz qaxa. Xoş gəlmişsiniz qaxa. Deyə sağ ol, dinəm. Verin də. Ver. Welcome. Welcome də qax. Ay Pakistan ələ. Can. Bu da elədiyim sizə, elə də asan düşdü elə. Yox, yox, deyil. Yox ki, yığasan, yox ki, yığasan. Düzdür. Bastırmışıq, o baxın, indi yığırıq dənəq ələ. Neçə ili ağaçlardır, bilmirsiniz? Kim qulluq eləyir bu ağaçlara? Qızınız yoxsa hacı? Hacı, qızım, nə bilim, hansı olsa. O da çək. İşləmək istəmədi bugün bizlə. İşlər qaldı bizə. Yıvaq deyir, ağaçdan da yıvaq. Məni yıvaq əşir. Yıvaq deyirdi ki, ağaçda da xeylidir. Ağaçlarda da var əşir. Denləmək ola. Denləyirik də, üstünə nə denləyirik olsa, biz özümüz də eləyirik. Məhlədə də yıvaq. Biraz fındıq yığdıqdan sonra mən və ailə üzvləri dincəlmək qərarına gəlsək də, çəkiliş heyətimiz bizim əvəzimizə fındıq yığmağa başladı. Yəqin ki, onlar da mənim kimi çay həvəsinə düşüblər. Necə deyərlər, işləməyənə çay yoxdur. Mən işləyib çay içmək üstünlüyü qazandım. İndi isə onların növbəsidir. Gəl, gəl, gəl. Fındıqlar. Ooo! Yığmısınız. Yığdığımız məhsul öz əllərimizdə yığıldı.
Amma buna qədər də xeyli yığmısınız ha, Paksi nənə. Var, yaxşıdır. İndi məsələ nədir? Bu fındıqları təmizləmək lazımdır. Ha. Əsas məsələ ondadır. Bayaq fındıq yığımında az çox kömək elədilər mənə. Bu boyda fındığı töküblər mənim qabama ki, təmizdə. Bunu tək mən necə təmizləyim? Belə şey olar, tamaşaçılar. Ay Nərgiz, bu boyda cəmaat sana kömək eləyirsən, niyə yalan danışırsan axı? Bu cəmaat mənədir. Hə, gördüyünüz kimi, Hacı kişi danışan adamdır. Hər sözümüzün qarşısında mütləq bir söz deməlidir. Amma mənim diqqətimi ailənin kiçik oğlu Rəvan çəkdi. Çox mehriban uşaqdır. Amma masaya yemək gəlməmiş, masanın yuxarı hissəsində oturması və yemək gələnə qədər dözməyib ağaçdan alma dərib yeməsi mənə Alma Almaya bənzər filmindəki Kərimov obrazını xatırlatdı. Şükür Allah, gəlib çıxdınız. Saatdır. Götür o stəkanı. Nuş olsun. Sağ ol. Qahirə xanım, aşınız əyalaq. Yalandan deyil ə? Yalandan demirəm. Yalandan demirəm. Sizdə işimiz əyalaq. Çox ləzzətlidir. Əyalaq xoşunuzu çox olsun. Bu arada mən birinci... Çox əziyyət çəkirsiniz. Bu zonada, Qəbələ Qax zonasında lobya ilə bişirirlər aşı. Bu da çox ləzzətlidir. Yəni, bildiyimiz belə aşı lobyadan gedir söhbət. Mən ilk dəfə bu bölgədə yemişəm. Bizdə bu şeylər həmişə. Çox da aşılar növü, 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 Demişdim ki, fındığı yığıb, aş olacaq. İşləm yer, işləmə də. Yedə ye. Nuray astol olmadı. Nuray çox ləzzətlidir. Çox gəlin. Bəli, bugünkü günüm Qaxın Ənvərçay kəndində keçdi. Sorursanız ki, necə keçdi? Deyərəm, bax, belə. Öyrəndim, təcrübə yığdım, çox mehriban bir ailə ilə tanış oldum. Yolum qaxa düşsə, sizə gələcəm acım. Çox xoş gəlibsiniz, səfa getiribsiniz. Əziyyət çəkdiniz, bu gün bizi çox kömək edəcək. Razı qaldınız. Çox razısınız, zəhmətimizi alan eləyin. Çox əziyyət çəkdiniz, valla. Çox sağ olun. Bəlkə də xətrimizi çox işlətdim sizi, incibəyində. Əsas odur ki, çox belə mehriban bir ailəni tanıdım. Çox işlətdim sizi, incibəyində. Heç bir problem yoxdur. Mən gedim, icazə verirsiniz. Sağ olun, gülə gülə, sağ olun. Sağ olun, təşəkkür edirəm sizə. Həmşəki kimi işlədim, yedim, içdim. İndi də minirəm öz maşınıza. Gedirəm, görək hara gedirəm də. Getdik.